Həftənin ən maraqlı və ən gərgin gününə gəlib geçdik, səs vermə gününə. Bugün aranızdan bir nəfər azalacaq. Təbii ki, sizin səs verməniz nəticəsində olacaq bütün bunlar. Amma səs verməyə keçməmişdən öncə mənim suallarım olacaq. Yeri gəlmişkən bu günləri aranızda 3 nəfər yeni iştirakçı var ki, onlar ilk səs verməkləridir. Onlar üçün bu ilk səs vermə olacaq. Adil, necəsiniz? Yeni iştirakçısınız. Bəyəndiniz firmanı? Hələ ki, bəli. Gözəl adınız var yeri gəlmişkən. Təşəkkür edirəm. Adınızı kim qoyub? Babam. Babanız. Adil. Səma. Səma, siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Xanımlarla yola gedirsiniz? Çox yaxşı. Hər şey yaxşıdır? Hələ ki. Nə əcəb? Vüsalla Turanənin qısqancılıq mübahisələrindən bezməmsiz gələ? Kim bezir? Adel bezir. Artıq yeni gəlmişsə, amma bezmirsiniz sən. Buyurun, fikirlərinizi bildirin. Əslində, ailə işlərinə çox da qarışmaq istəmirəm. Amma yəni, hər halda gəlməmişdən öncə bilirdilər ki, burada vəziyyət necədir. Ona rəğmən, Vüsal bəyimiz çox qısqancdır. Gərək, əgər belə edirsə, gəlməzdilər. Çünki Turanə xanım bundan çox narahat olur, eyni halda biz də. Xüsusilə də iştirakçılar arasında bu mübahisələri etmək, efir qarşısında, tamaşaçılar qarşısında etmək heç də doğru hal deyil. Turanə, siz də belə düşünürsünüz? Bəli. Siz də bezmisiniz? Yəni, hər dəfə bezməyə deməzdim, yəni hər bir ailə arasında olur. Amma efirdə bezmişəm deyirsiniz. Bəli, hərdən elə xırda bir şeylərin üstünə, yəni qarşı qanfil eləməklə həqiqətən bezmişəm. Keçək səs verməmizə, görək bu günləri hədəf kimdir, kim firmanı tərk eləyəcək? Mən düşünürəm ki, firmadan getmək istəməyənlər daha çoxdur. Və adlarının bugün buradan çıxmasına görə narahatdırlar. Və düşünürəm ki, Nərminin adı yenə digər iştirakçılarla paralel bugün davam eləməyəcək. İlk səsə baxacağım. Ramilənin səsinə. Səndən hər tərəfli bezmişəm. Ümid edirəm, fermada səndən yorulub. Məncə getsin daha yaxşıdır. Arada bir çöl həyatını düşün. Ramilə, Nərminə səs vermişsiniz. Və gözəl bir cümlə də işlətmişsiniz səs verəndə. Buyurun. Salamlayıram sizi. Salam. Hoş gördük. Bilirsiniz, Nərminə səs vermişəm. Bu da ona görədir ki, qurban olun, ikinci dönüşüm deyə hələ buradadır. Gedirəm deyə, deyir, əyaz yol üstündədir. Hələ də gedir, indi də gedir, fermadadır. Ferma yorulub ondan, bezib ondan. Amma gedirəm deyə hələ bezməyir. Bir də bir şey istəyirəm, vurgulayım ki, bilirsiniz, əvvəl bizim ortam, bizim o keçmiş saslar var idi ki, tərkib. Hansı ki, hə, biz o vaxtlar tutalım, mən gedirdimsə, davamımca gözləyirdim ki, 100% ki, misal çəkirəm, ha, Nərmin gəlecək. Ramilə, qeyd eləmişsiniz ki, bezmişsiniz Nərmindən. Mən də bezmişəm, eyni zamanda fermada bezib, iştirakçılar da bezib. 82 nəfəri yola salıb, heç kimin də yola vermir, belə şey olmaz. Əyaz yol üstündədir, haçan baxırsınız, deyir ki, gedirəm, gedirəm. Hələ də gedir, indi də gedir, hələ də fermadadır. Bir də ki, əsas məsələyə istəyirəm toxunum. Bizim əvvəl insanlar var idi, burada iştirakçı yoldaşlarımız var idi ki, biz kiməsə səs verib yaxşılığına doğru ya, nə bilim, sevənləri qovuşdurmaq zat bu anlamla da yola saldığımız insanlar var idi ki, o vaxt bundan fərqli idi də bu səs vermədən. O vaxt şəkili promoy vururduq lövhəyə. Keçmişi xatırlamayaq, Ramilə, vaxtımız çox azdır. Yox, yəni gözləyirdik ki, bir-birimizin dalıca kimlərsə gəlicək, kimlərsə gözləyirik ki, çöl həyatına yığışaq bir araya. Mən gedib gəlmişəm, ikinci dönüşümdür, evi tikilən hələ də buradan. Elə yeri gəlmişkən Nərminin səsinə baxıram. Görək, Nərmin kimə səs verib? Nərminin səsi də çox qəribədir ki, sizə verib səsini. Qarşılıqlıdır səs. Get də olsa, indi dərk elədim həqiqətən də. Zaman həmin zaman deyil. Get, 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 ardınca mən də gəlim. Buyur, Nərmin. Salamlayıram sizi. Belə deyək də, Ramilə xanım qayıdanda Emin ilə bərabər qayıtmışdı.
böyük bir necə deyim, məqsədləri, niyyətləri, siyasətləri var idi. Alınmayan siyasətləri. Alınmayan, bəli, bəli, doğru vurguladınız. Emin getdikdən sonra sanki, necə deyim, büdrüyü Ramilə, nə mənada, yəni gözü axtarı keçmiş iştirakçılar, yəni Ramilənin istədiyi kimi deyil firmə. Əslində, mən çox... Fikir evində qalıb, düşünürsünüz? Deməzdim, onların ortaq bir mövzuları yoxdur. Sadəcə olaraq, bərabər qayıtsalar da istəyərdim ki, onlar necə deyim, tək eynim üçün demirəm. Köhnə firmə iştirakçıları üçün istəyərdim ki, yol böyüyündür də, yəni istəyərdim ki, Ramilə firmanı tərk eləsin. Yəni, mən öz yolumu Ramiləyə verdim, həqiqətən. Mən çox deyirəm, çıxmaq istəyirəm, çıxmaq istəyirəm, amma yol böyüyündür. Buyur, Ramilə. Bu da o deməkdir ki, Nərmin öz anlamında ikinci dəfə mənə yola salacaqda. Nərmin ikinci ili qalmaq istəyirəm. Vüsalın səsinə baxıram. Fermanın ən qısqanc iştirakçısı. Fermanın bir babası var idi, onu yola saldım. İndi də zaman səni göstərir. Nə sən onsuz, nə də o sənsiz qala bilməz. Getməyə bir də məsləhət bilirəm. Siz niyə səsinizi Ramiləyə vermişsiniz? Səsini Ramilə xanım ona görə vermişəm ki, bu son zamanlar Ramilə xanım çox əsəbli gərginlik keçirir. Belə baxmayaraq, Ramilə xanım çox, necə deyim, ürək təmiz bir insandır. Amma ki, istəmərəm ki, əsəblər burada körransın. Getməyin bu məsələdir. Amma siz başqa bir şey qeyd edəmişsiniz, Emin ilə bağlı. Belə o da fikri var, yəni ki, Emin gedibsə, istəyərdim ki, Ramilə ondan önce geçsin. Çöldə bir yeri qorxusunlar. Qeyd edəmiş ki, nə sən onsuz, nə o sənsiz. Əlbəttə ki. Qala bilmir. Belədir. Sizin müşahidələriniz belə göstərə. Nə qədər onlar inkar eləsələr də biz dostuq. Təsdiqləyirlər. Hətta yeni iştirakçı belə təsdiqlədir Amirə. Siz... Turanənin səsinə baxaq. Turayna da yoldaşının fikri ilə həmrəkdir. Sən onunla daha gözəl görünürsən, Mehribanım. Əvvəla siz salamlayıram, verim özləyicilərini salamlayıram. Yəni, mən Ramiləni babasız təsəvvür eləmirəm, yəni bizim dildə baba deyil, yəni eminsiz. Çünki Emin gedəndə Ramilə çox pis olmuşdu, hətta onun bacını çox ağlayırdı, özünə gələ bilmirdi. Prosa buradan çıxanda, yəni mehriban olmaqlarını arzulayıram. Siz də arzulayırsınız ki, onlar bir yerdə olsunlar, hə? Bəli. Münasibətləri yenidən başlasın. Bəli, bəli. Adilin səsinə baxıram. Səs verməyimin çox da böyük səbəbi yoxdur, amma həftə sonları bizə, daha doğrusu mənə istirahətimə icazə vermədiyinə görə, səhər tezdən danışaraq oyatdığına görə sənə səs verirəm. Məncə geçsən yaxşı olar. Adilin ilk səsidir bu. Və Adil səsini Ramiləyə verib və çox maraqlı bir fikir bildirib. Buyur, Adil. Düz uşaqların çoxu indi bilirəm ki, nəyə görə səs veribdilər ona. Onların mən münasibətlərinə heç xəbərim yox idi, düzü danışılır aramızda. Amma o alınmayan siyasət, aralarındakı emosional münasibət xəbərim yoxdur. Ona görə istəmədim yalandan səs verim. Amma mənim ən yaralı yerim istirahat eləməkdir, səhər tezdən yatmaqdır. Ramilə də tezdən durur, danışır, danışır, yata bilmirəm. Ona görə ona səs verim. Geçsin, səsini işitməyəsiniz. Təhniyə də Ramiləyə səs verib, həm də mahnı oxuyaraq. Gedə, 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 düşünürəm səni yenə. Gedə, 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 ayrılığı istəmirəm, ha. Mahnı ilə yola salırsınız Ramiləni. Mənim tradisiyamdır artıq mahnı ilə yola salmaq alınır. Ramiləyə niyə səs vermişəm? Çünki gecələr bütün gün Emin üçün ağlayır. Bütün qızlar bezdirib. Hətta Emin üçün ağlayır. Yatanda saxlayır. Dostcasını ağlayırsınız. Mən yanda yatır, əlimə məşə qucaqlayır, Emin Emin deyir, saxlayır. Ona görə də, mən oca bezmişəm onun yanda yatma, ona görə mən istəyirəm ki, geçsin Eminlə qovursun. Hər kəs gördüyünü danışır, Ramilə. Zamanında mən Təhniyə xanıma ona görə səs vermişdim ki, o yaxşı əməllərin yiyəsi olmaq istəyir.
keçmiş dərsi Nurlana qovuşsun deyə və orada qeyd eləmişdim ki, sevənləri ayırmaq böyük günahdır da. Mən istəyirəm qovuşsunlar. İndi sizdən qisas alır. Bugünkü gündə Tata onun qisasını məndən alır, amma əyli yox. Rəşadın səsinə baxıram. Rəşadın hədəfi sizcə firmada kim ola bilər? Bugün desən, həmişə sən. Gedənə qədər səsim səndədir. Təbii ki, Nərmin. Buyur, Rəşad. Nə qədər istədim ki, buzları əldəm, gördüm ki, xeyri yoxdur. Barışıq elan elədim hətlə dəfələrlə ki, nəsə barışarıq, işlər qaydasında qədər. Gördüm ki, Nərmin öz tutduğunu deyir. Mən də ucə məcbur oldum ki, onun səsini atam. Mən belə şəklini atam ki, geçsin də daha barışıq da elan edilən barışmır bu insan. Çox kinli insandır, onun da burada yeri yoxdur məncə. Kinli insanlara firmada yer yoxdur. Artıq Nərminin iki səsi var. Qalan səslər Ramilərindir. Ramilə hələ ki, səs çoxluğu ilə irəlidədir. Namiqin səsi də həmişəki kimi Nərminədir. Təcrübəmirəm, yəni mən artıq gözləyirdim ki, siz Nərminə səs verəcəksiniz. Nəsə demək istəyirsən, buyurun. Artıq iki aydır ki, bu davam edir. Ta Nərmin çıxara kimi deyil olar yəqin ki. Nərminçiləri yığıram da başıma. Nərminçilər qrupu yaradacaqsın. Renat səsini görək kimə verir? Emin olmadan sənin yerini görə bilmirəm burada. Renat, siz ki Ramilə ilə yaxın dostsuz, siz niyə Ramiləyə səs vermişsiniz? İlk olaraq sizi, bütün ferma səvərləri və ferma izləyicilərini buradan salamlayıram. Ramiləyə səsimi verdim və orada belə deyəm, replik olaraq belə qeyd edədim ki, eminsiz yerin görünmür. Həqiqətən Emin gedəndən sonra Ramilə sanki suskun bir mələk kimi qırı kənarda qalıb, nə səsi gəlir əvvəlki kimi, nə o qədər, sanki özü-özündən sanki maraq itir yavaş-yavaş. Ramilə Emin ilə maraqlıdır. Olası. Bəli. Demək olar ki, iştirakçıların çoxu belə düşünür Ramilə. Bilirsiniz, mən sənətkarım, biraz bu qədər düşünərəm. Bilsəniz, Emin'i hiç yola salmardınız, göndərməzdiniz Emin'i. Əgər iştirakçıların bu qərarı belə olmağını bilsəydiniz. Növbəti səs yeni iştirakçımız Səmanındır. Məncə getməyə məsləhətdir. Yolun açıq olsun. Səma, siz niyə Ramiləyə səs vermişsiniz? Bilirsiniz, əvvəla sizi salamlayıram. Ramilə xanımla düzdür, az müddətdir tanışıq. Yəni, bəzi xarakterlərimiz də uyğun gəlib. Həqiqətən çox da dəyər verdiyim bir Yəni, yoldaşdır. İnsan dəyər verdiyi iştirakçıya səs verər? Xeyr, elə deyil. O qədər danışıldı Emin haqqında, baba haqqında və sevənləri ayırmaq istəmədiyim üçün ən yaxşısı birləşdirməkdir. Biz boşuna boşuna. Onlar belə düşünmür, Ramilə. Onlar yəqin ki, gördüklərini danışırlar. İştirakçılar yalan danışmaz. Fuadın səsi, yeni iştirakçımız Fuadın səsinə baxaq. Mən səni daha qəmgin görmək istəmirəm. Get xoşbəxt ol. Fuad, kimə səs vermirsiniz? Ramilə. Ramilə. Niyə Ramilə? Ramilə ilə hələ söhbət etdiyimdə çox dərdli idi. Dərdli? Bəli. Deyirdim, dərdini mənə açdı. Deyir ki, mənim dərdimin dərmanı ancaq çöldədir. Mən onun şəklinə atdım ki, dərdinin dərmanına qovursun. Mən istədimirəm, sənin mənim üçün dərdir. Mən aktris olduğum ki, mən də həkmə. Dərdinin dərmanını qatdım, göndərdim. İştirakçılar bugün sizə Zarafatla sürpriz eləmək istəyiblər, zarafatla yola salmaq istəyiblər. Sonuncu səs Mahirindir. Ramilənin artıq ürək xarab oldu. Heç dərdli insan oxşamır Fuad. Yəni, Allah kəssin belə dərdi. Bu nə dərdi? Hoca artıq sevin cümsə. Bəli, Mahir də səsini, sonuncu səs Mahirin idi. Mahir də səsini Ramiləyə verir. Bura kroft deyil, get istirahatı çöldə elə. Üç səs Nərminin idi bugün. Qalan bütün səslər isə Ramilənin idi. Bu deməkdir ki, Ramilə firmanı tərk edəcək, amma üç səs həm də Nərminə mesajdır ki, Nərmin hazır ol, gələn həftə sən ola bilərsən. İnşallah. Nərmin artıq özü arzulayır bunu.
Ramilə, gəlin yaxınlaşın mənə. Artıq ikinci dəfə yaxınlaşırsınız. Ayaqqabılarınız var. Ha, giymirsiniz. Ayaqqabılarınız corabınızdan fərqlənir. Mən artıq bu sualı verməyəcəm sizə. Buradan iştirakçılara baxıb getmək haqqında fikirləşmək necə bir istəyir. Amma buyurun, nəsə bir fikriniz ola bilər. Gözləyirdiniz bu günləri firmadan getməyi. Düzün deyim. Emin bəhanə oldu mən elə gəlir. Beziblər sən məndən. Bu dəfə beziblər. Beziblər, amma bilirsiniz, bir vaxt bundan əvvəl mən bu kürsünün qarşısında, sizin qarşınıza dayananda, yanınıza dayananda demişdim ki, bu uşaqlar mənə hörmət eləməyib. Bəli, bugün kimi yadımdadır. Amma bugünkü gündə həqiqətən görürəm ki, doğrudan hörmət başqa şeydir. Mən onların hörmətin qarşısında baş əyirəm. Hər birini çox istəyirəm. Eminə işarə vururlar ki, sevirəm, neynirəm. Bu sevgi deyil. Sadəcə olaraq Eminlə bir yola çıxmışdıq ki, bir sözlə ki, bir gün bu yolda tək qalacağımı doğrudan nə düşünmüşdüm. Yəni, Eminin mənə tək qoyacağı ağlıma gəlməzdi. Emin sizi tək qoydu o yolda. Amma Emin həmişə vurğulayırdı ki, siz onu tək qoymuş. Bilirsiniz, sevgi yolunda mən onu tək qoya bilərəm. Dostluq, yoldaşlıq yolunda biz bir olmalıydıq. Eminin getməyi artıq ona nələrsə öyrədi. Bəli. Amma iştirakçılar sizi ayırmadılar, artıq yollayırlar Eminin yanına. Bütün problemlərinizi Eminlə bölüşüb danışarsınız, aydınlaşdırarsınız. Amma hər birini çox istəyirəm. Hər birinə səbir, hövsələ, təmkinli olmağı. Əsas məsələ ki, bir-birimizdən bərk yapışım. Əsas odur ki, bizim sənə qarşı olduğu hörməti sən axırda sonda başa düşdün. Buna görə mən bir şey deyirəm. Ramilə Nərminə səs vermişdi. Və firmada artıq Nərmindən bezdiyini qeyd eləmişdi, amma Nərmin göz yaşlarını saxlaya bilmədi siz orada çıxış edəndə. Demək ki, sizi çox istəyir Nərmin. Bilirsiniz, mən həmişə deyirəm ki, Nərmin bəlkə hamıdan da ürəyi təmizdir. Prosa, Nərmin ki, 10 dənə yaxşı əməli var, bir dənə pis əməli ilə onu bir da... Bir kobul sözü ilə hər şeyi yox edir, hə? Batil edir, gedir. Amma ki, belə, valla, inanın, bax, hərəsinin öz yeri var. Elə insan olub ki, küsülü olmuşam onlarla, nə bilim. Amma hər birinə də sözümü deməyi bacarmışam. Onlara doğru şey istəyirəm onlardan ki, elə eləyim ki, qismət. Sabahki qərardan sonra mən gedərəm səyər, elə eləyim mən sizə efirdən baxanda sevinim ki, nə yaxşı sizlər, mənim varımsız, hər biri bizi tanıyıram. Sizə xüsusi təşəkkürlər, yaradıcı heyətə xüsusi təşəkkürlər. Sağ olsunlar ki, ikinci dəfə məni qəbul eləyib, dəvət eləyib, yanlarında oldum. Hər birinin haqqı böyüdür, inşallah. Əgər mənim bir damcı olsa, haqqım varsa, hər birini halal edirəm. İnşallah, onlardan da qapıdan çıxan da qismət olarsa getməyim, halallıq istəyirəm. Nərmin, buyurun. Allah üçün lazım. Bəy, harca sevinirəm Ramilənin firmanı tərk eləmək, harca təəssüfləndirəm ki, yenə də mən qarşıladım. Sevinç göz yaşları idi. Yox, kədər həqiqətən. Təəssüf edirəm ki, mən yola salıram. Əslində, mən getməli idim bu həftə doğrudan da. Sadəcə yol böyüyündür. Məsləhətləşdi, Ramilə xanım qovuşsun mu deyə, çöl həyatı mı deyə. Bəlkə də Emin də, nə bilim, bəhanə deyil, bəhanə deyil. Həqiqətən sevindim ki, o adət ənənəni təkrarən yaydan bir yana yox idi o adət ənənə. O adət ənənə olmayacaq. Yazılmamış qayda qanundur. O sadəcə xatırlanacaq. Yox, inanıram ki, olacaq. Növbəti həftə Ramilə dalınca mən gələcəm. Bu sizin fikrinizdir təbii ki. Buyur, Renat. Bir şey demək istəyirəm. Bayaqdan eləsi fikirə, Ramilə deyir, Emin bəhanə deyil. Babanın düzətdiyi ürəyin içində Emin baba darıxıram yazıb, Əmrahın mahnılarını mən oxumurdum da. Özü oxuyurdu. İnkar eləsə də hər şey göz qarşısındadır. Ramilə, əyləşin. Mən istəmirəm bugün iştirakçılar sizi göz yaşı ilə yola salsınlar. Burada sizin səsləriniz idi. Ramilə və Nərminə səs verilmişdi. Yenidən onları qutuya yerləşdirirəm və növbəti həftə yenidən yeni səsləri gözləyirəm. 5-ci gün həqiqətən çox maraqlı gündür. Görək, növbəti həftə kim fermanı tərk edəcək?